İsveçdə İslam dinini təhqir ediblər. Yerli hökumət də buna göz yumur. Bunu söz azadlığı adlandırır. İsveçdə Qurban Bayramı günü İslam dünyasının müqəddəs kitabı olan Quran-ı Kerim nümayişkarı şəkildə təhqir edilib. İsveç krallığının hökuməti bunu söz azadlığı adlandırıb. Söz azadlığı lazımdır. Amma söz azadlığı o demək deyil ki, sən insanların hissləri ilə oynayasan, onların inancı olan dinin kitabını təhqir edəsən. Bu demokratiya deyil. İnsanların dinini təhqir etməkdir. Bu cinayətdir. Dinlər arasında nifrət yaratmaqdır. Buna nümunə olaraq onu da qeyd etmək istəyirik ki, ermənilərdə Qarabağda məscidlərə donuz qatdılar, söktülər, dağıtdılar. Amma Laçın rayonunun özündə 1992-ci ildən sonra ermənilər tərəfindən tikilən kilsə bu dəqiqədə hüquq mühafizə orqanları tərəfindən qorunur. Eyni zamanda Bağdatda yerli sakinlər Stokholmda Quranın yandırılmasına etiraz olaraq İsveç səfirliyinə hücum ediblər.